Şəkidə qonşular arasında baş verən münaqişədə bir nəfər xəsarət alıb. Rayonun Çayqaraqoyunlu kənd sakini 1958-ci il təvəllüdlü İslam Mədətoğlu İsayev döyülmə əlamətləri ilə xəstəxanaya daxil olub. Reanimasiya şöbəsinə yerləşdirilən 57 yaşlı zərər çəkənin vəziyyəti orta ağır qiymətləndirilir. Şəki şəhər rayon polis şöbəsindən verilən məlumata görə qonşular arasında mübahisə torpaq üstündə yaranıb. 28 iyulda İslam İsayev qonşusunu döyüb. Həmin gün axşam saatlarında yenidən onlar arasında münaqişə baş verib, bu dəfə isə qonşuları İslam İsayevə ağır bədən xəsarətləri yetirib. Faktla bağlı Şəki şəhər rayon polis şöbəsində araşdırmalar aparılır. Gecə mənə 12-də zəng elədilər ki, İslam pis vəziyyətdədir. Demək, 4 nəfər adam olubdur. Bunun 3 nəfəri gizlənib, 1 nəfəri çağırıb. Çıxardıb, sonra İslamı vurub yıxıbdılar.